Xəritəsində baxdığınız bu ölkə Əfqanistandır. Rənglərlə işarələnmiş ərazilər isə türk xalqlarının yaşadığı ərazilərdir. Faiz etibarı ilə Hazara türkləri, özbəklər, türkmənlər, qırğızlar, Qarabağdan köçürülmüş qızılbaşlar və s. Bayraqlarının rəng sarıları da bizimki kimi eynidir. Sadəcə rəng ardıcıllığı fərqi var. Qırmızı, göy və yaşıl rənglər. Onlar da bizim kimi müasirlik, türkçülük və müsəlmançılığın tərəfdarıdırlar. Bu videoya baxdıqdan sonra Əfqanistanda nəyə görə Azərbaycan və Türkiyə sülh məramlarının qalmasının vacibliyini anlayacaqsınız. Bu videonun mövzusu Əfqanistanda 7 milyonluq nüfuzu olan türk xalqlarıdır. Əfqanistan tarixin başlanğıcından bəri türk yurdudur. Böyük Türkistanın cənub sərhədlərinə daxildir. Tarix boyu bir çox türk dövlətlərinin yaranıb ədalətlə hökm etdiyi ərazilərdir. Bugün milyonluq nüfuzları ilə türkmən qardaşlarımız dili ilə, mədəniyyəti ilə, yaşayışı ilə türk dünyasının ayrılmaz parçasıdır. Bundan başqa Əfqanistan türkləri tarixi həqiqətlər və nüfuz çoxluğu ilə Əfqanistanın əsl ünsürüdür. Qətiyyən azlıq və etnik qrup olaraq adlandırıla bilməzlər. Əfqanistanın 12 vilayətinin nüfuzunun çoxluğunu türklər təşkil edir. Türklərin yaşadığı ərazilər zəngin yeraltı təbii sərvətlərlə yanaşı, əkin sahələrinə uyğun düzənliklər ən çox məskunlaşmış ərazilərdir. Şair Məhəmməd İqbalın dediyi kimi Asiyanın qəlbidir Əfqanistan. Türk vilayətlərinin mərkəzi isə ölkənin 4-cü böyük şəhəri olan Məzarı Şərifdir. Ətrafı isə keçilməsi imkansız olan dağlarla əhatə olunub. 700 min insanın yaşadığı şəhərin başqa bir mənəvi dəyəri isə Həzrət Əlinin məzarının burada olmasıdır. Əfqanistan türklərinin qəlbi Məzarı Şərifdir. Məzarı Şərifin qəlbi isə mavi rəngli bu türbədə atır. Bir rəvayətə görə 4-cü xəlifə Həzrət Əlinin məzarını düşmənlərdən qorumaq istəyən yaxınları və dostları gecə ikən Nəcəf şəhərində olan məzarı açaraq nəşini ağ rəngli dəvəyə yükləyib heç kimin bilmədiyi bir yerə getməsi üçün yola çıxmağa başlayırlar. Plana görə cənazəni daşıyan dəvə gücünün çatdığı və gedə biləcəyi yerə qədər gedəcək, yorulub çöktüyü yerdə də Həzrət Əlinin yeni məzarı inşa ediləcək və bu məzardan heç kimin xəbəri olmayacaqdı. Beləliklə də sonsuza qədər Həzrət Əlinin məzarının yerini qorumuş olacaqdılar. Dəvənin dalınca günlərlə, həftələrlə yol gedirlər, vadi və dağları aşırlar. Günün birində yorğunluqdan taqəti qalmayan dəvə dayanar və yerə çökər. Beləliklə, Həzrət Əlinin nəşi dəvənin üstündən götürülür və həmin yerə dəfn edilir. Nəşi dəfn edənlər işləri qurtarandan sonra səssizlik andı içər və hər biri ayrı yerə getmək üzrə sirrə qərq olurlar. Üstündən 4 əsrə yaxın bir vaxt keçəndən sonra Həzrət Əlinin məzarının olduğu bu torpaqlara Səlcuq türkləri hakim olurlar. O tarixə qədər gizli qalan məzar 1136-cı ildə Sultan Səncərin yuxusuna girər. Səncər isə dövrünün ən yaxşı memarlarını toplayaraq həmin yerdə bir məscid, bir də türbə inşa etdirir. Lakin sonralar Monqolların hücumu ilə türbə və məscid yerlə yeksan edilir. Bundan sonra 1480-ci ildə yenidən bərpa edilir. Ətrafında da yaşayış yerləri salınır. Məzarı Şərif şərəfli məzar deməkdir. Orta Asiyadan Hindistana və Ərəbistana gedən yolların üstündə yerləşən Məzarı Şərif ticarət şəhəri olaraq böyüməyə başlayır. Məzarı Şərif həm də ağ göyərçinləri ilə məşhurdur və yenə bir rəvayətə görə burada yaşayan göyərçinlər Həzrət Əlinin nuru ilə ağ rəngə boyanırlar. Təbii ki, bunların hamısı bir rəvayətdir. Reallıq isə budur ki, buralar türk yurdudur. Türkmənistan, Tacikistan və Qırğızistan ilə həmsərhəddir. Əsas məşğuliyyəti isə əldə toxunan xalçalardır. Mərkəzin digər şəhəri isə Bəlx şəhəridir. Bizim üçün mənəvi dəyəri də yüksəkdir. Çünki Mövlana Cəmaləddin Rumi bu şəhərdə doğulubdur. Qızılbaş türkləri Əfqanistanda xüsusi hörmətə layiq olublar. 18-ci əsrdə Nadir Şahın dövründə Əfqanistana köçürülüblər. Türk mədəniyyətinin əvəz olunmazı olan atlar isə çox önəmə malikdir. Könül oxşayan musiqiləri, dadlı plovları, sərin ayranları və səhər yeməyində üstünlük verdikləri üzüm qurusu və qatıqları ilə yaşamalarını davam etdirirlər. Əfqanistanda etnik tərkibin 35%-ni türklər təşkil edir. Özbəklər, türkmənlər, qırğızlar. Türk xalqlarının ən böyüyü isə Hazara türkləridir. Fars dilinə yaxın Dari ləhcəsi ilə danışırlar. Hazara türkləri Əfqanistanla yanaşı İran ərazisində də yaşayırlar.
Azərbaycan türkləri kimi öz dillərində təhsil almaq, oxumaq, yazmaq və bir çox mədəni fəaliyyətlərini davam etdirmək kimi azadlıqları yoxdur. Assimilyasiyaya uğrayan Hazara türklərinin Fars mənşəli olması təbliğatı aparılsa da, gen və kökən özünün ali türk irqi olduğunu göstərir. 90-cı illərdə Əfqanistanda vətəndaş müharibəsində Hazaralar və Özbəklər də iştirak etmiş və hərəsi bir qolda mübarizə aparmışdılar. Sonradan Özbək komutan Rəşid Dostumla Tacik Əhməd Şahın dəstələri birləşsələr də Taliban qarşısında davam gətirə bilməmiş məğlub olmuşdular. Baytaxt Kabil şəhərinin nəzarətinin taliblərə keçməsi 90-cı illərdən aralarının heç olmadığı türk tayfalarına qarşı qisas və intiqam məsələsini gündəmə gətirir. Onsuz da Əfqanistan Türkistanı Talibanın qurduğu İslam əmirliyini tanımır. Hələ də Pəncişir və Məzar-ı Şərifdə direniş qrupları dağlarda təslim olmamaq üçün mübarizə aparır. 1995-ci ildə taliblərin ilk dəfə Kabil şəhərinə hücumlarının qarşısını alan Əhməd Şah taliblərin yaddaşında çox gözəl qalıb. İndi isə onun oğlu bu mübarizəyə rəhbərlik edir və təslim olmayacaqlarını deyirlər. Bu, Əfqanistan haqqında sonuncu videom deyil. Daha maraqlı məlumatlar üçün kanala abunə olub videolardan xəbərdar ola bilərsiniz. Sağ olun.